Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu gün çəkib Kəlməcəmiz, mənzilimiz Xırdalan şəhərində 3 nömrəli məktəbə yaxın, bütün iri supermarketlərin ərazisində yerləşən, 199 nömrəli marşrut dənizalının üstündə yerləşən, 119 nömrəli marşrut dənizalına yaxın bir ərazidə yerləşir mənzilimiz, dəyərli izləyicilər. Ümumi sahəsi 104 kvadratdan ibarətdir, 2 otağın 3 otağa düzəldilməsidir. Hal-hazırda görüntü çəkilişə biz dəhlizdə başlamışıq. Mənzilimiz yerləşir 10 mərtəbəli binanın 10-cu mərtəbəsində, üstü betondur və bunun da üstü mansartdır, dəyərli izləyicilər. Evin üstü, yəni bundan sonra mansartı var. Qazı su işığı daimidir. Bura oldu mənzilimizin digər bir otağı, buranın dəyərli izləyicilər. Mətbəx edə bilərsiniz çox gözəlliklə. Otaqlar çox genişdir, tam yaşayışlıdır. Lift 10-cu mərtəbə daxil olmaqla yuxarıya qalxır və betonun üstü bir daha deyirəm və onun da üstü mansartdır. Bura oldu. Digər bir ikinci otağı, buradan dəyərli izləyicilər, balaca poşka da açmaq olar, havalandırmaq üçün. İstəsiniz bu otağı mətbəx edə bilərsiniz. Bura oldu. Sancaq qovşaqsı, geniş, normal üstündə sancaq qovşaqsı var. Bina tam yaşayışlı binadır. Mənzilin sərqəzlər quraşdırılmışdır. İnternet xətləri hamısı da mövcuddur. Və burada oldu ikinci bir geniş otağı. Bu otaqdan eyvana çıxışıdır, dəyərli izləyicilər. Xırdalan şəhərinin mərkəz hissəsində yerləşir. Humanitar kollecinə yaxındır, 3 nömrə məktəbinin yaxınındadır. Qiyməti 65 min manat, dəyərli izləyicilər. Kanala abunə olub, bəyənişəsini like etdiyiniz üçün və bizə dəstək olduğunuz üçün hər birinizə şəkil edirəm. Kanala daim olaraq izləyin ki, satışa çıxan mənzil və həyətlərdən və obyektlərdən xəbərdar olasınız. Bugünlük bu qədər. Sağ olun, dəyərli izləyicilər.